Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul ukdeten min lisani yefkahu kavli. Allahümme la tuahizni fihi bil asarat ve akilni fihi minel khataya vel hafavat. ولا تجعلني فيه غرزا للبلايا والآفات بعزتك يا عز المسلمين آمين يا رب العالمين. Allah'ın selamı olsun siz aziz değerli mühterem mescidimizin ehline sübhün bu sağında Allah evine üst tutan herkese ve bizi izleyen değerli izleyicilerimize Allah'tan dileyek, Allah ettiğimiz duaları, kıldığımız namazları, tuttuğumuz orucları ve Kur'an-ı Kerim'den okuduğumuz sureleri, ayeleri bizden âli derecede kabul etsin inşallah. Ve Rabbimize bir daha sonsuz hamdler, senalar olsun ki ömrümüzden mühlet vererek bize böyle bir sübhün sağında rahmet, bereket, mağfiretle dolu olan bir ayın sübhün sağında ve öz evinde ibadet etmeyi, uca Rabbimize el açarak dua edip günahlarımızı bağışlatmayı bize nasip etmiş. Allah bu günleri bize çok görmesin ve bu günleri ömrümüzün axırın günleri, axırıncı günleri qərar verməsin inşallah. Bəli, artıq mübarək ayı yarı etmək deyik. 14-cü gündür. Günlərlə biz ayın gəlməsini intizarla gözləyirdiksə, artıq fərqinə vardıq, varmadıq, bildik, bilmədik, hiss etdik, etmədik. Nə qədər İbadet edip etmedik, bizden asıl olmayarak öz axarıyla getmekte ve devam etmektedir. Ona göre bunu doğrudan da ömürden fırsat bilmek lazımdır. Hoş olsun o şəxslərin halına ki, bu günleri ve bu ayı doğrudan da özünün fırsatı sanır. Eğer fırsat sandınsa, fayda apardın. Yox, hələ vaxta var, hələ qabağda ömür var, gün var, ay var demiş oldun. Bu nimet əlindən bir sərmayədir, gedər, bir də geri qayıtmaz. Bəli, möhtərəm müsəlmanlar, əziz bizi izləyən, dəyərli izləyicilərimiz. Bildiyimiz kimi, neçə ildir Allah ömürdən vəfa qılıb, siz əzizlərlə bir arada İmam Həsən Əleyhisselam adına olan məsciddə sübh çağı, sübhün bu çağında mübarək Ramazan ayında günün dualarının şərhi və izahı ilə sizinlə bir aradayıq. Düzdür, illər bizimlə bir olub, amma hal-hazırda bizimlə bir olmayan məscid əhlləri var. Allah onlara rəhmət eləsin, ruhlarını şad eləsin. Bu dünya belədir. Bugün biz onlara rəhmət oxuyuruq. Bir gün gələcək bizə də rəhmət. Tək ki, Allah o rəhməti sağ ikən qazanan bəndələrdən bizi qərar versin ki, dünyamızı dəyişəndən də sonra bizə də rəhmət oxuyan olsun, tapılsın. Bəli, günümüzün duasına belə bir möhtəşəm, düşündürücü sözün həqiqi mənasında insanı Rəbbinə bağlayan, dönüş və qaydış edən bir ifadə ilə başlayırıq. Allahümme la tuahizni fihi bil asarat. İlahi, bugün məni azğınlıqlarıma görə məzəmmət eləmə. Yəni, əgər mən yolumu səhv gedərəmsə, səhv söz danışarımsa, səhv hərəkət eləyərəmsə, məni danlama, məni utandırma.
وَاَقِلْنِ ف۪يهِ مِنَ الْخَتَايَا وَالْحَفَوَاتِ Ey mənim Allah'ım! Bugün xəta və günahlarıma görə məni əff elə. Xəta və günahlarımı gördükdə göz yum. Yəni, böyük insanın böyüklüyü nədən ibarətdir? Bəzən görürsən ki, oğul məsələn, atadan gizdin-gizdin, məsələn, siqaret çəkir. Misal olaraq qeyd edirəm. Atadan həya edir, bəzən elə bilir, atanın xəbəri yoxdur. Amma ata da böyüdür, hiss edir, övladın üzünə vurmur. Amma bilir ki, övlad ortada hörmət saxlayır. Məsələn, həyata daxil olanda oğlu bilmir ata gəldiyini, amma ata oğlunun siqaret çəkdiyini görür və hiss edib ki, həmişə atadan həya olaraq, yaşından asılı olmayaraq atanın yanında ki, siqaret çəkmir. Ata gəlib onun üzünə böyüklük əlaməti budur. Danlamır, məsələn, bilir ki, ortada həya var, bu məsələn, dərin bir günah, qəbahətli bir işdir. Görsən bir özgür xəbərdarlıq ki, yəni oğul bilsin ki, ata gəlir. Və yaxud məsələn, ayaqqabısının bağın, şalvarın ətəyinə və s. bir yolla həmi ona gəldiyini bildirir və sanki onun nə etdiyini görmədiyini və yaxud başa düşsə də bir sözlə böyük insanlar bir səhvi o görərsən, böyüklərimizdən eşitmişik, bizim bu şifahi xalq ədəbiyyatında el məsəli kimi, atalar sözü kimi də bəzən dildən dilə günümüzə gəlib çıxan ibrətli, nəsihətli sözlər var. Hətta bizim o milli filmlərimizdə, kinolarımızda da bəzi ibrətamiz sözlər, hətta obrazların birində bizim çoxlarımıza xüsusilə yaşlı nəslə tanış bir obrazdır. Səhnə dəqiqliyi ilə əminəm ki, baxanların yadındadır. Qızım, sənə deyirəm, gəlinim, sən eşit. Əslində, o qızına dediyi sözü elə gəlinə deyir. Amma gəlinlə öz arasında pərdə götürülməsin deyə o böyüklük eləyir, ona deyəcəyi sözü qızına ərk eləyib deyir ki, və o da özünə bir nə çıxarsın oradan? Nəticə çıxarsın. Böyük insanlar heç vaxtı birbaşa edilən səhvə görə onu danlamır. Çünki o düşünəndə ki, bu bilmir ortada. Amma onu sən danlayanda, yəni söhbət müəyyən mərhələyə qədər gedir. Təbii ki, bəzi mərhələdə danlamaq da, əgər sən üst örtülü işarət etmirsən, nəticə çıxarmayıbsa, hələ də davam edirsə, bəzi yerdə elə məzəmmət də, danlamaq da, töhmət vurmaq da yerindədir. Amma bəzən görsən, o tərəf bilməyəndə ki, bu bilmir, pərdə götürüləndə deyir, tab bilir də, elə başlayır yanında da o işi görməyə. İkinci duamızda buyurur, وَاَقِلْنِ ف۪يهِ مِنَ الْخَتَايَا وَالْحَفَوَاتِ Ey mənim Allahım, bugün mənim xəta və günahlarıma göz yum. Yəni, elə xəta və günahlarıma görə yerində məni danlama, məni məzəmmət eləmə. وَلَا تَجْعَلْنِ ف۪يهِ غَرَضًا لِلْبَلَايَا وَالْعَافَاتِ Ey mənim Allahım, öz qüdrətinlə məni bəlalara hədəf tutma. Bəzən insan günahı o qədər aşırı eləyər və onun etdiyi günahların nəticəsində bəlalar yer üzərinə nazil olar. بِعِزَّتِكَ يَا عِزَّ الْمُؤْمِنِينَ Ey müsəlmanların izzətli olan Rəbbi, yəni səni ant verirəm öz izzətinə, öz qüdrətinə, mənim xəta və günahlarıma görə məni bəlalara tuş qərar vermə. Bu nə mənadadır? Kümeyl duasında da var, Allahım, mənim o günahımı bağışla ki, yer üzərinə bəlaları nazil edir. Allahım, məqfir zunubiyyəlləti tunzilül bəla. Allah, mənim o günahlarımı bağışla ki, o günahlarım yer üzərinə bəlaların gəlməsinə səbəbdir. Məsələn, dünyada bu daşqınların, sellərin baş verməsi,
zəlzələlərin, təbii fəlakətlərin baş verməsi insanların etdiyi günahın nəticəsindədir. Məsələn, zina çoxalarsa qəfil ölümlər misal artar. Günah adiləşərsə Allahın yer üzərinə bəlası, yanğınların və s. daşqınların artması, məsələn, epidemioloji xəstəliklərin baş verməsi, bunlar əslində insanların etdiyi günahların nəzübillah, nəstəcirübillah sözüm kobud səslənməsin, Allahın özünün puası, indiki texnoloji silahlarla demiş olsaq, puası, tankı, məsələn də digər silah sursatı yoxdur ki, uca Rəbbimiz də məhz bu yollarla insanların etdiklərinin nəticəsi olaraq, o etdiyi günahların cavabı olaraq onlara bunları edər. O nöqteyi nəzərdən günümüzün üçüncü duasında buyurulur ki, Allahım, səni ant verirəm öz izzət və cəlalına, öz qüdrətinə, məni bugün bəlalara hədəf qərar vermə. Yəni, etdiyim günahların nəticəsində bəlaları nazil etdirmə. Üç dua etdik. Birinci duamız bu oldu ki, Allahümme la tuaxizni fihi bil asarat. İlahi, bugün məni azğınlıqlarıma görə məzəmmət eləmə. Demək, bugünün duasında bəndə, insan öz günahlarına və azğınlıqlarına görə məzəmmət olunmamasını və uca Rəbbindən bağışlanma istəyi ilə başlayır. Yəni, artıq etdiyi səhvlərin fərqinə varır. Bilir ki, Allah baxa-baxa, Allah görə-görə səhv eləyib, amma səhvinə görə onu danlamamasını istəyir. Baxın, real həyatda da necədir? İnsan günahını etiraf edirsə, deməli, peşmançılıq hissi duyub. Peşmançılıq hissi yaranmadan günahı etiraf etmək olmur. Yəqin ki, özümüz də günümüzdə və bu yaşımıza qədər şahid olmuşuq da, birinə qarşı biri əgər səhv hərəkət eləyirsə, o peşmançılıq hissi nə zaman keçirir? Etdiyi hərəkətin səhv olduğunu, əgər sən etdiyin hərəkətin düz olduğunu bilirsənsə və yaxud da elə səhvi də inat keçdiyi yüzündən peşman olmadığın halda qarşı tərəfdən üzr istəyə bilərsənmi? Üzr peşmançılığın nəticəsində baş verir. Deməli, bugün bəndə uca Rəbbi qarşısında onun qayda qanunlarını pozduğuna görə, bu məsələnin fərqinə vardığına görə peşman olub və peşman olduqdan sonra indi Allahdan üzrxahlıq eləyir. Deməli, üzrxahlıq da ziyanı ödəmək mənasına gəlir. Əgər, belə deyək də, məsələn, sən bir nəfərdən borc almışsansa, vaxtında qaytarmamışsansa, etdiyin hərəkətin səhv olduğun başa düşüb peşman olursansa, gəlib ondan üzrxahlıq eləyirsən və ona borcu qaytarırsan. Əgər maddi bir şey deyilsə, qaytarılası bir şey deyilsə, mənəvi birinin haqqında danışmışsan, birinin adından olmayan bir sözü başqasına demisənsə, mənəvi haqqdan söhbət gedirsə, o sözün halallığını alırsan qarşı tərəfdən. Deməli, Allahla öz aramızda olanlar mənəvi haqlardır deyə, Allahım, məni bağışla, üzr istəyirəm, səhv etmişəm və səhv etdiyimin fərqinə də varmışam, gəlmişəm qapıva. Deməklə, Allah öz haqlarını sənə keçir. Amma qul haqqı o qədər, yəni uca Rəbbimiz insana dəyər verir ki, qul öz haqqından keçməyənə dək, uca Rəbbimiz də onu neynəmir? Bağışlamır. Yəni biz tövbə etmiş olduqda, tövbə edən zaman, Allahla öz aramızda olan o mənəvi haqları bağışlada bilirik. Amma insanla öz aramda, yəni qul haqqı varsa boynunda, onun razılığını almadan, halallığını almadan uca Rəbbim də məni neynəməz? Bağışlamaz. Ona görə
Günümüzün duasında buyurur ki, Allahümme la tuaxizni fihi bil asarat. Ey mənim Allahım, bugün məni azğınlıqlarıma görə məzəmmət eləmə, məni danlama. Və aqilni fihi minəl xətaya vəl həfəvat. Əqilni, aramızda elməhli əzizlər, ustadlar var, böyük fikri ali kitab, Ar-Rozatül Bəhiyyə Lümə kitabında bir mətacir bəhsi var. Ticarət, alqı, satqı xüsusi və ən böyük kitablardan biridir. Orada ticari qayda qanunlarda bayi və müştəri, alıcı və satıcı arasında ticarət qayda qanunlarından söz açır və orada bir iqalə deyiləsi, xiyarul iqalə, yəni deməli müştəri bir mal götürəndə, bir mal alanda satıcıya deyir ki, məsələn, mən bunu sənlə alıram, istədiyim vaxt qaytara bilərəm. Yəni, əgər bununla qarşı tərəf, yəni satıcı razılaşarsa, bu şərt əsasında ticarət olar. Yəni, nə zaman istədiyim, yəni ki, sən də bunu geri qaytarmağa yox deməyəcəksən və qəbul edəcəksən və razılaşırlar. Və burada وَاَقِلْنِ ف۪يهِ مِنَ الْخَتَايَا وَالْحَفَوَاتِ Ey mənim Allahım, bugün xəta və günahlarıma göz yum bu mənada ki, Allahla sanki elə bir səmmiyyətdən dolayı, Allahım, mən səndən nə zaman üzrxahlıq elədim, səhvimi başa düşüb, səhvimə görə səndən üzr istədim, məni keçginə, məni bağışda ginə. Və buradan məlum olan budur ki, o məlum şeytan hər an insanı azdıra bilər və ya insanın, belə deyək, nəfsi insanı pisliyə vadar eləyə bilər. Deməli, sən hər dəfə azğınlıq baş verdikdə Rəbbinə dönüş edəcəksən. Xoş o insanın halına ki, hər günahının yanında bir istiğfarı olsun. Qur'an-ı Kerimdə mübarək Ğafir suresinin 34-cü ayəsində belə bir ayət şərifə keçir ki, كَذَٰلِكَ يُذِلِّ اللّٰهُ مَنْ هُوَ مُصْرِفٌ مُرْتَابٌ كَذَٰلِكَ يُذِلُّ اللّٰهُ مَنْ هُوَ مُصْرِفٌ مُرْتَابٌ Allah, deməli, o küfür etməklə, insan ki, uca Rəbbinə qarşı küfür edir və həddini aşır, deməli, Allah həddini aşan və şəkk içində olan kimsəni belə yolundan azdırar. Məsələn, əslində, ayət-i şərifə burada biraz diqqətli olmaq lazım. Deməli, İbrahim surəsinin 4-cü ayəsində bəziləri bunu biraz yanlış tərcümə edir ki, فَيُضِلُّ اللّٰهُ مَنْ يَشَاءُ وَيَحْدِ مَنْ يَشَاءُ وَهُوَ الْعَزِيزُ الْحَكِيمُ Yəni, Allah istədiyini hidayət edər, istədiyini azğınlığa aparar. Əslində, Allah mütləq qüdrət qüvvə sahibidir. Yəni, biz desək ki, Allah istədiyini hidayət eləyir, istədiyini zəlalətə, azğınlığa aparır, onda burada belə bir fikir ortaya çıxır ki, əgər birinin azğınlığa düşməsinə Allah özü səbəb olubsa, bəs onu cəhənnəm əzabında yandırması sizcə necə ədalət prinsipinə uyğundur? Yəni, adam qalxıb qiyamət günü deyə bilər ki, məni sən özün azdırdın. Yəni, bu hidayət və zəlalət məsələsindir. Deməli, bu əslində belə tərcümə olunmalı ki, Allah kim istəsə hidayət edər, kim istəsə zəlalət edər. Yəni, kim hidayət olmaq istəyirsə, Allah onu hidayət edər. Yəni, ilk öncə o yolda insanın özündə istək olmalıdır. Çünki insan faili muxtardır. Seçimlərində ixtiyar sahibidir, gördüyü işlərdə öz iradəsindən asılıdır və xüsusilə əqidə məsələsində, Allaha inan məsələsində. Əgər Allah özü onu hidayət və zəlalət aparmış olsaydı, onda insan faili muxtar yox, robotlaşdırılmış bir sistem olardı. Deməli, burada biz Allahdan istəyirik ki, Allahım, bugün məni etdiyim o səhvlərə göz yum, etdiyim, yəni o səhvi sən mənə etdirməmsən. Mən özüm etmişəm, indi fərqinə varmışam
Və gəlmişəm səndən neyniyəm? Üzrxahlıq edəm. Və la təcəlni fihi qaradan lil bəlaya vəl afat. Son duamız ilahi. Səni and verirəm öz izzət və qüdrətinə ki, məni bəlalara hədəf qərar vermə. Yəni, etdiyim səhv və xətalarıma görə məni cəzalandırma və öz nəfsimə və şeytana qul olub yolumu azdırda məni bəlanla cəzalandırma. Səhvimi başa düşdükdə, sənə əl açıb dua etdikdə məni bağışla deyə təbii ki. Deməli, uca Rəbbimiz həmi Ğəffardır və eyni zamanda da Səttardır. Yəni, o günahları bağışlayan və bizim eyv və nöqsanlarımızı örtəndir. Uca Rəbbimiz Quran-ı Kərimdə mübarək Taha surəsinin 82-ci ayəsində buyurur ki: "Və inni ləğaffarun limən təbə və əmənə və əmilə salihan sünməhtədə." Həqiqətən mən tövbə edən, iman gətirən və yaxşı iş görən insanların tövbəsini qəbul edən, günahlarını bağışlayan və sonda onları hidayət edən bir varlığam. Yəni, bizim qəffar olan Allahımız var, günahlarımızı bağışlayan Allahımız var, eyv və nöqsanlarımızı örtən, gizlədən bir izzət və cəlal sahibi olan, mütləq qüdrət, qüvvət sahibi olan Allahımız var. Biz belə Allahımıza son dərəcə həm sənalar etməliyik və uca Rəbbimizə diləyək, Allahımızdan istəyək, öz Ğəffar adına xatir etdiyimiz xəta, nöqsan günahlarımızı bağışlasın. Amin. Və bizi bu ayın bağışlanan qullarından qərar versin. Amin. Ramazan ayı elə bir aydır ki, əvvəlihu rəhmə və əvsətuhu məğfirə və axiruhu itqun minən nar. Əvvəli rəhmət. İlk 10 günlük. İkinci 10 günlüyün elə artıq yarı etmişik. Məğfirət və axırısa cəhənnəm odundan azad olmaqdır. Allah bizi bağışlayıb, tövbəsi qəbul olub və cəhənnəm əzabından qurtulan bəndələrindən qərar versin. Amin. İlahi Pərvərdigara, nalayiq tutduğumuz orucları, qıldığımız namazları, qüsurlu dilimizlə etdiyimiz duaları bizdən ali dərəcədə qəbul elə. Amin. Allah bu vəhdətimizi, bu birliyimizi, bu səmimiyyətimizi günü-gündən artır günən. Amin. İlahi Pərvərdigara, qəlbimizdən kini, küdurəti, şeytanəti, vəsvəsəni kənar elə. Amin. Allah şəhidlərimizə rəhmət elə. Amin. Valideynlərinə, ata-analarına, doğmalarına, bütün təsir edən hər kəsə səbir verginən. Amin. Qazilərimizə acil şifa inayət elə. Amin. Ordumuzu ağla gələr gəlməz xəta bəlalardan qoruy. Amin. Allah iltiması dua edənlər, məriz və mərizələr, dərdi bilinən, bilinməyən xəstələrimiz var. Allah onlara acil şifa inayət elə. Amin. Övladı olmayan, övlad arzusunda, həsrətində, intizarında olanlara gözəl pay, oğul, qız fərq eləməz verməklə sevindir günəm. Amin. İlahi Pərvərdigara, zindanda olan əzizlərimizin işlərinə fərəz ver günəm. Amin. Ağamız İmam-ı Zəmanın zuhurunda təcil elə. Amin. Allah bu Ramazanı, ömrümüzün axırıncı Ramazanı qərar vermə. Amin. Allah bizi bağışlamamış bu aydan çıxarma. Amin. Etdiyimiz duaların qəbuluna, Peyğəmbər və onun pak əhl-i beytinə ucalı üç sələvat zikr elə. Allahumma salli ala Muhammed və ali Muhammed. Allahumma salli ala Muhammed və ali Muhammed. Allah Teala bu Ramazanı ömrümüzdə axırıncı Ramazanı qərar verməsin. Amin. Bu ayın xeyrindən, bərəkətindən, məğfirətindən bəhrəsini bəhrəmənd olar salavat. Allahumma salli ala Muhammed və ali Muhammed. Gündəmizdə rəhmətlə şeytanın müdlərdən amin olması üçün salavat. Allahumma salli ala
Muhammedin salavat. Allahumma salli ala Muhammed ve ali Muhammed. Allahumma salli ala Muhammed ve ali Muhammed. Bu cemaat Kerbela ziyareti, Hac ziyareti, kısmet nasip salavat şükrini. Allahumma salli ala Muhammed ve ali Muhammed. Cemaat namazını berfa elədilər, həmçinin Ramazan ayının gündəlik dualarını bizlər üçün tövzih, izah elədilər, özünün ailəsini selamətliyi üçün. Elminin elminin artması üçün, ömrünün bərəkətli olması üçün salavat. Allahumma salli ala Muhammed ve ali Muhammed. Salavat üçün salavat. Allahumma salli ala Muhammed ve ali Muhammed. Kərbəla qardaşımız rəhmət səhvi salavat seçildi, özünün ailəsinin salamətçiliyi, gülsüz bu cəmin. Nə hacət emətləri var, rəva olmasından ötürü Peyğəmbər oldu Peyğəmbərə, salavat seçirik. Allahumma salli ala Muhammed və ali Muhammed. Allah qəbul eləsin. Allah qəbul eləsin. Allah qəbul eləsin. Ya Allah, aç bizələmi, necəsiz, keyfi, sağlıq çəkmişsiniz. Allah sığar eləsin, günümüzə şükürlə. Allah sizi eləmiş, ya Allah görürsün. Eyvü, hədis var. İmam Əli Aleyhisselam Ramazan elə bil azana yaxın vaxt olur. Asta-asta, biraz tələsi gedəndə yolda bir kişi ilə rastlaşır. Hətta o kişi tarixdə yazılır ki, müsəlman olmur. Yəni ki, hətta İslamda olmasa da İmam Əli Aleyhisselam ehtiram əlaməti olaraq bu kişini keçmir. Deyir, o namaz başlayır, hətta Peyğəmbər Sallallahullah rükudu olarkən o qədər uzadır ki, İmam Əli Aleyhisselam gəlib çatsın. Sonra namaz qılandan sonra deyirlər ki, bəs axı həmişə tez qılardım. Yəni, niyə? Və yolda o hadisəni deyir ki, İmam Əli Aleyhisselam hətta kafir də olsa belə, böyüyə ehtiram əlaməti olaraq onu keçmədiyinə görə vəhmələyə nazil oldu ki, o qədər uzaq ki, gəlsin, çatsın. Ya Allah, olur ki, siz mümin mütəqi gərək qabağa keçəsin. Ya Allah, müləsus, sən də mühafizsən, aqsaq qalın. Sağ olasın.